Əziz eldaşlarım, dəyərli dildaşlarım, saygılı xocalarım və böyüklərim armadınız. Mən İsa Doğanlı, Eymir elindən, Doğanlı tayfasından, Qaşqayı Birləşik Türk illərindən. Özümü tanıdıqdan bəri, el atası Ustad Əsədullah Mərdanlı Təkin böyüklərimdən Türkün gələcəyini qorumaq için ən doğru yolun yazmaq və oxumaq olduğunu öyrənmişim. Uzun illərdən bəri birlikdə çalışdığım çoxu Qaşqay türkü olan onlarca yoldaşla barış, saygı və insan haqları çərçivəsində İran adlanan coğrafiyada yaşanan türklüğün qutsal səsini dünyaya çatdırmaq için talaş edirik. Amma Qaşqay yurdun yazısında Qaşqayı adını bəlli edən və beynülmiləli cələsələrdə varlığımızı tanıtan heç bir müəssisənin olmadığı çox yerlərdə əlimizi bağladı və rəsmi toplantılarda millətimizi dünyaya tanıtamadık. Biz beynülmiləli səhnələrdə rəsmiyyətə tanılmağımız için bir yol bulmalıydık. Oturub yoldaşlarla danışdıq və düşündük. Nəticə bu oldu ki, Qaşqayı türkləri və onlara yaxın olan Azərbaycanlı, Xurasanlı, Türkmən Səhralı və bütün türkləri dünyada nümayəndəlik edə bilən bir fərhəngi müəssisə quraq. Bu beynülmiləli müəssisə yoldaşların gecə-gündüz talaşları ilə qardaş və qonşu ölkəmiz Türk dünyasının ən güclü ölkəsi olan Türkiyədə qurulmuş oldu. Bu dərnək varımıza qutlu və bərəkətli olsun. Bu gözəl xəbəri siz əziz dildaşlarımla paylaşmaqdan sonra bir neçə nöqtəyə də işarə etmək istəyirəm. Müəssisə qonusunda. Müəssisəmizin adı Qaşqayı Kültür və Dayanışma Dərnəyi, yəni Qaşqayı Fərhəng və Göngüldaşlıq müəssisəsidir. Bu müəssisə heç bir yerə bağlı deyil və beynülmiləl hüquq məbnasında qurulubdur. Amacımız Türk dilini, tarixini, fərhəngini qorumaq və varlığımızı yaşatmaqdır. Bu müəssisə şəxsi deyil və bütün türklərinkidir. Buna görə həm yurdumuzun içində yaşayanlar, həm də yazıda olan dildaşlarımız bu müəssisənin oturumlarına qoşula bilir, baxışlarını paylaşa bilir və projələrdə də yardımcı ola bilirlər. Mən burada həm içəridə olan və həm də yazıda olan Qaşqay türkləri, Güney Azərbaycanlılar, Xurasanlılar, Türkmən Sahralılar və bütün türk dildaşlarımızı bu müəssisəyə arxa durmağa və onunla birləşməyə çağırırım. Var türklər, əl bir və ürək bir olsunlar, belə müəssisələrimizin arxasında duraq və başaraq öz dilimizi, tariximizi və fərhəngimizi dünyaya tanıtdıraq. Əlbəttə ki, mən vardan artıq da öz eldaşlarımdan, yəni Qaşqay Birləşik Türk illərindən intizarım var. Əzizlərim, gəlin və əziz Qaşqayı adını özünə seçmiş olan və dünyada tək rəsmi Qaşqayı Kültür Dərnəyi olan bu müəssisəmizlə birləşin və elimiz için, dilimiz için uzun gələcəklərə sarı, işıq gələcəklərə sarı adım atak birlikdə. Sağ olun, var olun, xoşça qalın.